Bir sayılı Respublika Psixiatriya Xəstəxanasının 16-cı şöbəsinin müdiri Səriyyət Tanverdiyevanın öz xidməti vəzifələrinin icrası zamanı qanunsuz hərəkətə görə vətəndaşdan rüşvət tələb etməsi barədə Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə başdarəsinə məlumat daxil olub. Təxras almaz əməliyyat axtarış tədbirləri nəticəsində Səriyyət Tanverdiyevanın əlillik dərəcəsinin təyin edilməsinə əsas olan saxta epikrizin təqdim edilməsi müqabilində vətəndaşdan müvafiq olaraq 2 iyun və 5 avqust tarixlərində xəstəxananın inzibati binasında ümumilikdə 600 manat məbləğində pul vəsaiti almasına əsaslı şübhələr müəyyən edilib. Bununla yanaşı həyata keçirilmiş qeyd edilən operativ tədbirlərin davamı olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin 5 nömrəli tibbi sosial ekspert komissiyasının sədri Katib Məmmədovun həmin vətəndaşdan 2-ci qrup əlillik dərəcəsinin təyin edilməsi müqabilində avqust ayında 3000 manat məbləğdə pul vəsaitinin rüşvət qismində istəməsinə, 2 sentyabr tarixində işlədiyi müəssisənin inzibati binasında həmin pulun 2300 manat olan hissəsini rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Göstərilən faktlara görə Baş İdarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq zamanı toplanmış ilkin sübutlara əsasən Katib Məmmədov şübhəli şəxs qismində tutulub. Barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri, habelə Səriyyə Tanverdiyevanın məsuliyyətə cəlb edilərək barəsində polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə əhəmiyyət kəsb edən halların, cinayətlərin törədilməsində hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir. Yılmar Məmmədli, Baku TV.